Dövlətimizin başçısı Monqolustan prezidentini Bakıda görməkdən məmnunluğunu ifadə edərək dəvəti qəbul edib COP29-da iştirak etdiyinə görə ona minnətdarlığını bildirdi. Prezident İlham Əliyev bu görüşün Uxnagin Xurelsuxla ilk görüş olduğu deyərək bunun ikitərəfli münasibətlərin perspektivləri ilə bağlı fikir mübadiləsi aparmaq üçün yaxşı imkan yaratdığını vurğuladı. Dövlətimizin başçısı bundan əvvəl beynəlxalq tədbirlər çərçivəsində Uxnagin Xurelsuxla təmaslarını məmnunluqla xatırlayaraq Monqolstan prezidenti vəzifəsində Azərbaycana ilk səfəri tarixi kimi dəyərləndirdi. Prezident İlham Əliyev ölkələrimiz arasında müxtəlif səviyyələrdə təmasların bundan sonra da davam etdiriləcəyinə ümidvar olduğunu bildirdi. Siyasi əlaqələrimizin çox yaxşı səviyyədə olduğunu deyən dövlətimizin başçısı iqtisadi sahədə də əməkdaşlıq istiqamətlərinin müəyyənləşdirilməsinin vacibliyini vurğuladı. Xoş sözlərə və COP29-da iştiraka dəvətə görə minnətdarlığını bildirən Monqolstan prezidenti dövlətimizin başçısının dəvətini qəbul edərək Azərbaycanla səfərindən böyük məmnunluğunu ifadə etdi. Monqolstan prezidenti dedi ki, Bu görüşü ikitərəfli əlaqələr üçün tarixi görüş hesab edir. Qonaq ölkəmizin COP29-a ev sahibliyi və sədrlik etməsi münasibətilə təbriklərini çatdırdı. Ukhnaigin Khurelsuq da öz növbəsində Prezident İlhaməliyevlə bundan əvvəl beynəlxalq səviyyəli tədbirlərdə təmaslarını məmnunluqla xatırladı. Ölkələrimiz arasında 32 ildir diplomatik əlaqələrin qurulduğunu deyən qonaq Azərbaycan prezidentini Monqolistana səfərə dəvət etdi. Monqolstan prezidenti dövlətimizin başçısının rəhbərliyi ilə ölkəmizdə gedən böyük inkişaf proseslərinin ona dərin təsir vat bağışladığını dedi. Uxnaygin Xurelsukh ölkələrimiz arasında tarixi yaxınlığın olduğunu da vurğuladı. O, ölkələrimiz arasında iqtirafi hüquq müqavilə bazasının inkişaf etdirilməsinin önəminə toxundu. Prezident Ilhaməliyev Monqolistana səfərə dəvətə və COP29-un ölkəmizə keçilməsi ilə bağlı təbrikləri görə minnətdarlığını bildirdi. Azərbaycan prezidenti öz növbəsində Monqolistan prezidentinin rəhbərliyi ilə bu ölkənin inkişaf etdiyini vurğuladı. Söhbət zamanı ölkələrimizin beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlığından məmnunluq ifadə olundu. Xarici İşlər nazirləri və digər aidiyyəti qurumlar səviyyəsində səfərlərin təşkili ilə bağlı təlimatlar verildi. Monqolstanda investisiya imkanları barədə fikir mübadiləsi aparıldı. Görüşdə hökumətlər arası komissiyanın yaradılması, turizm, təhsil, kənd təsərrifatı, o cümlədən heyvandarlıq sahələrində əməkdaşlığın perspektivləri müzakirə olundu.